Fade, mid fade, low fade və high fade, taper fade kimi əsas fade üslubları öyrədilir. Lipsuka, xına, maskalar, keratin öyrədirik və müştərilərə necə istifadə olunursa, bunlar hamısı tələbələrə peşəkar olaraq göstərilir. Və tələbələrimiz ilk gəldikdə ilk öncə qayçı tərəfdən istifadə qaydaları öyrədilir. Balvankalarımızda praktiki və nəzəri dərslərimiz keçirilir və ondan sonra artıq maşınkaların istifadəsinə keçid edirik. Sanki ikinci ay, üçüncü ay, dördüncü ayda artıq biz müəyyən bir dərəcəyə gəlirik ki, artıq tələbələr sərbəst olaraq saç kəsimlərini yerinə yetirə bilirlər. Biz illərdir tələbə yetişdiririk və bizim kursu bitirən bu ölkə daxilində və yaxud da başqa xarici ölkələrdə də işləyənlər var, öz salonu açanlar da var. Əl işlərini bizə göndərirlər və biz də sizlərlə paylaşırıq, özümüz də görərək qürur duyuruq və sevinirik. 4 aylıq kursumuzu bitirən tələbələrimizə diplom və sertifikat da verilir. Və bu sertifikatla xaricdə də işləmək mümkündür. Peşə öyrənmək çox gözəl bir şeydir. Bizim tələbələr də həm dərsdə öyrənirlər, həm də çox yaxşı bir kollektivlərimiz olur və əylənirlər də, öyrənirlər də. Yaşınız çoxdursa heç vaxt gec deyil. Əsas odur həvəsiniz varsa öyrənəcəksiniz. Buyurun, bizə qoşulun və bundan faydalanın.